Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Ve la'nü daim ala a'daihim ecma'in. Min el an ila yevmiddin. Selamun aleyküm değerli izleyicilerimiz. Allah tebarek ve teala İmam Cafer Sadık aleyhisselamın şehadetinde başta ağamız, mevlamız, serverimiz, imamımız, zamanımız aleyhissalatü vesselam olmakla bütün ehli beyt severlere Allah ecir versin. Allah İmam-ı Sadık aleyhisselamın katillerine, onların hakkını taptalayanlara ebedi lanet edesin inşallah. İmam Mehdi kimdir verilişinde geldiği bu yere çattık ki, bir neçə verilişdə deyirik ki, İmam-ı Zaman aleyhisselamın vücudu bizim için imtihan. Bakın imtihanlar saydığı neçədən oldu. İnşallah bugün bu hədislə başlayırıq. Görə bizi karşıda hansı imtihanlar gözləyir. Üsul-i Kafi kitabı Şeyh Füleyni mərhum. Üsul-i Kafi kitabı cild 1 səhifə 231-də belə bir hədis gətirir. İmam Cəfər-i Sadiq aleyhisselamdan. Hazret buyurur İmam-ı Bağır aleyhisselam, yani Allah'tan mənə buyurdu. İnnel qaime izâ qâme bi Mekke'te ve erâde en yeteveccehe l-kufe nâda münâdihi alâ la yahmile minkum ta'amen ve la şaraben ve yahmilu hicre Musa ellezî imbezeset minhu 12 ayna fe la yenzilu munzilen illâ nesebehu فَنْبَجَسَدْ مِنْهُ الْعُيُونَ فَمَنْ كَانَ جَائِيًا شَبَعَ وَمَنْ كَانَ دَمْعَانَ رُوِيَ فَيَكُونُ زَادُهُمْ حَتَّى يَنْزُلُ النَّجَفْ مِنْ ذَهْرِ الْكُوفَ فَإِذَا نَزَلُوا ظَاهِرَهَا اِنْبَعْثَ مِنْهُ الْمَا وَالْلَّبَنْ دَائِمًا فَمَنْ كَانَ جَائِيًا شَبَعَ وَمَنْ كَانَ عَتْشَانًا رُوِيَ. Hadis buyurur, hakikaten bizim qaimimiz elə ki qiyam elədi Məkkədən və istəyir Kufiyə tərəf hərəkət eləsin, ağanın tərəfindən nida eləyən nida eləyəcək. Deyəcək, sizdən heç biriniz yola yemək və içmək götürməyin. O gün də bunu oxşar hədis oxumuşduq. Yola heç bir şəxs yemək içmək götürməsin və ağa özü Musa Peygamberin daşın götürəcək. Ərz eləmişdi o günlər ki, Hz. Musa Peygamberin daşı var idi bir möcüzə olaraq. Əsasını ona toxunduranda ondan 12 dənə çeşmə cari olurdu. Bəli, hansı ki hədis buyurur o Musanın o daşı ki, ondan 12 dənə çeşmə cari olurdu. Fəla yənzülü munzələn illa nəsəbə. Hansı bir mənzilə çatanda Hazret o daşa vuracaq və ondan çeşmələr zahir olacaq, qaynayacaq. Kim o sudan içsə, az olsa doyacaq, kim susuz olsa susuzluğu yatacaq, ram olacaq. Və bu daş onların yola azuqəsi olacaq. Hazret İmam Aleyhisselamın qoşununun yola azuqəsi olacaq. Hara qədər? Hətta o yerə qədər ki, Yənzülün Nəcəf, Nəcəfə qədər. Ağa gələcək Nəcəfə inşallah. Kufənin arxasında olan, ya zahirində olan, ya arxasında olan Nəcəfə qədər onların azuqəsi olacaq. Elə ki, çatdılar Nəcəfə, o daşı ağa qoyacaq bir yerə, çünki ağanın paytaxtı Kufə olacaq, qoyacaq bir yerə. O daşdan, belə deyək, daimi su və hətta süd axacaq. Baxın, Quran-ı Kerimdə mütəal Allah buyurur, insanlar təqva əhli olsa yerdən və göydən ruzu fışqırar insanların üzərinə. Demək, təqva yer kürəsində qıtlığı var ki, ruzu çətinliyi var. İmam-ı Zaman aleyhisselam elə bir dünya formalaşdıracaq inşallah Allahın izni ilə, Allahın əmri ilə. Artıq daşdan da bir möcüzə baş verəcək, daşdan da su və süd fışqıracaq. Necə ki, tarixdə olub ki, Hazreti Musa Peyğəmbərin əlində o daşdan su çıxıb, 12 dənə çeşmə və Hazreti Musa tərəfdarları sirab olubdur. Şeyximiz Qutb-ı Ravəndi mərhum
El-Xəraic vəl-Cərayih kitabında 2-ci cildin 690-cı səhifəsində eyni hədisi gətirir, mənbəsini də yazır və hədisi gətirib bir də o daşdan o da yazır ki, süd çıxacaq, az olanlar onu içəcəklər və doyacaqlar. Bu hədisləri biz ərz edirik. Qarşıda belə bir hadisələr gözləyir bizi, belə bir imtihanlar gözləyir. Bunu imanla həzm eləmək lazımdır. Yəni, Quran məntiqi ilə əvvəl də tarix boyu bunlar baş verir. Məsələn, Musa Peyğəmbərin daşı, belə bir el misallı var, bir arxa su gəlsə, bir ümid var, bir də gələ. Həzrəti Musanın daşı Allahın əmri ilə, axı, Allahın qüdrəti ilə, Allahın izni ilə hər şey olur. Buyurur ki, bu belə deyək, Allah nizamının həyatı, özü nizamını qurub, özü də çıxardıb möcüzə qudret sahibidir. Həmin daşdan insanlar ruzilənəcək, belə deyək. Fərdin imtihanlardan uzaq çıxmaq üçün sadəcə iman etmək lazımdır. Yaxşı, bu bir dəstə insanların imtihanı olacaq İmam-ı Zaman əleyhissalamın zuhur vaxtında. Üçüncü imtihan olacaq Talutun nəhri. Belə bir İmam-ı Zaman əleyhissalam, mədəviyyatda belə bir söz var. İmam-ı Zaman əleyhissalamın tərəfdarları zuhur vaxtında inşallah Talutun nəhri ilə imtihan olunur. Nəhri, yəni çay. Nə çaydı o? Qurani kərimə müraciət edək. Bugün dünya çalxalanır, bəzən təsəvvür edə bilməyəcəyimiz hadisələr dönüb gəlir, təkrarlanır. Məsələn, bir zaman bizə babalarımız müharibədən danışardı, aclıqdan, səfalətdən danışardılar. Bizə yuxu kimi gəlirdi. Amma gəldi öz zamanımızda müharibələr gördük, aclıq çəkənlər gördük, dünyada çətinliklər gördük, problemlər gördük. Tarix dönüb gəlib təkrarlanır. Bu hadisə də bir dəfə baş verib həyatda, bir də İmam Məhdi əleyhissalamın rivayət buyurur, qoşunu həmin çayla imtihan olunacaq. Ayə Quran-ı Kərimdə Bəqərə surəsinin 245-dən sonra olan ayələri bu hadisə haqqında danışır. 248-249-cu ayələrə yetişəndə buyurur. Fələmmə 249-cu ayəni oxuyuram. Fəəudu billahi minəşşeytanirracim. Fələmmə fəsələ talutu bil cünud. Qalə innəllaha mubtəlikum binəhərin. Fəmən şəribə minhu fələysə minni. وَمَنْ لَمْ يَتَعَمُهُ فَإِنَّهُ مِنِّي إِلَّا مَنْ اِخْتَرَفَ غُرْفَةً بِيَدِي وَشَرِبُ مِنْهُ إِلَّا قَلِيلًا مِنْهُمْ فَلَمَّا جَاوَزَهُ هُوَ وَالَّذِينَ آمَنُوا مَعَهُ قَالُوا لَا طَاقَةَ لَنَا الْيَوْمَ بِجَالُوتَ وَجُنُودِهِ قَالَ الَّذِينَ يَظُنُّونَ أَنَّهُمْ مُلَاقُو اللَّهِ كَمْ مِنْ فِئَةٍ قَلِيلَةٍ غَلَبَتْ فِئَةً كَثِيرَةً بِإِذْنِ اللَّهِ وَاللَّهُ مَعَ الصَّابِرِينَ صَدَقَ اللَّهُ الْعَلِيُّ. Eləli ki, Talut əmaliqə ilə, əmaliqə qoşunu ilə, inşallah bunu ərz edəcəm, ayənin tərcümə eləyəndən sonra necə olub bu hadisə, ayənin tərcüməsini oxuyum, inşallah izahata keçim. Talut əmaliqə ilə döyüşməkdən ötürü öz qoşunu ilə bircə, öz qərargahlarından ayrılanda dedi, həqiqətən Allah sizi bir çayla imtihan edəcək, odur ki, kim ondan İçsə məndən deyil və kim içməsə məndəndir. Beləliklə, onların az bir hissəsi istisna olmaqla, əllərinə bir ovcu su götürməklə, hamısı o sudan içdilər, Talut və iman gətirənlər çaydan keçdikdən sonra bəziləri dedilər, bizim bugün Calut və onun qoşunu ilə qarşılaşmağa taqətimiz yoxdur. Amma Allaha qovuşacaqlarına inananlar, iman gətirənlər, ahirətə imanı yəqin olanlar dedilər, o qədər az sayda dəstələr Allahın kömək ilə çox dəstəyə qalib gəlib ki, Allah səbr edənlərlə birlikdədir. Belə bir ayə bu hadisəni buyurur. İmam buyurur ki, Talutun əsgərləri imtihan necə olunubsa, Həzrəti Məhdinin əsgərləri də o cür İmtihan olunacaqlar. Hadisə necə olunub? Hadisə inşallah ərz edirəm, ayəni oxudum, inşallah hadisəyə gəlirəm. Hadisə belə olur. Həzrəti Musa Peyğəmbər dünyadan gelib, Harun Peyğəmbər dünyadan gelib, Musa Peyğəmbərin tərəfdarları qalıb, Firavun Məlunun tərəfdarları qalıb,
Cromwell onun tərəfdarları güclənib və Musa peyğəmbərin davamçıların möminləri incidirlər, zülm eləyirlər, əziyyət eləyirlər, evlərindən çıxardırlar, övladlarını öldürürlər. Onlar gəldilər zamanın peyğəmbərinin yanında. Quran buyurur, gəldi peyğəmbərinin yanında. Yəni, əgər diqqət eləsəz Qurana, 246-cı aydan sonra bu hadisəni danışır. Mən ayələrin hamısını oxumuram, məzmunun danışıram. İnşallah ki, vaxtdan səmərəli istifadə edək. Gəldilər zamanın peyğəmbərinin yanına, Musa peyğəmbərdən sonra Musa peyğəmbərin dinin təbliğ eləyən Nəbi peyğəmbər. Quran ad demir, elə peyğəmbər deyil. Amma hədislər deyir o Şəmuyel ya bəzi yerlə Səmuyel peyğəmbərdir. Elə deyək Şəmuyel peyğəmbər. Gəldilər peyğəmbərlərinin yanına, dedilər biz ki zülmə məruz qalmışıq, Allahdan bizə cihad əmri aldı. Peyğəmbər də dedi ki, əgər Allah cihadı vacib eləsə, qaçmazsınız ki, Allah cihad vacib eləyəndən sonra qoyub qaçmazsınız. Onlar dedilər ki, biz niyə görə qaçaq ki, cihad vacibliyi gələn kimi, biz niyə qaçaq ki, onsuz da, belə deyək, bizə rahatçılıq yoxdur. Biz evimizdən, evimizi qoyub, uşaqlarımızı qoyub, hara qaçaq? Belə bir cavab verdilər. Peyğəmbər istədi, Allah təbarək və təala da cihad əmri verdi. Cihad əmri gələn kimi qoydular, çoxu qaçdılar, az bir dəstə qaldı. Zatən bütün imtihanlarda çox adam gedər, az adam qalar. Hz. İmam Hüseyin Salamın xütbəsində var. Buyurur ki, insanlar İza muhrasu qəllət dəyyanun və dinu ləğun ələ əsrətindəs. Din insanların ağzında bir lağlağıya çevirilir. Hamı dindən danışır. Amma elə ki, sıxıldılar, imtihan gəldi, qəllət dəyyanun. Dindarlar azalar. Hər bir imtihanda, necə bir sinif imtihan olunanda 2-3 nəfər yaxşı qiymət alar, bu həyatda bir sinif otağına bənzətsək, az insan imtihandan yaxşı çıxır, çox insan imtihanda, belə deyək, əlindən verir, o imtihandan keçə bilmir. Allah bizi qarşımıza çıxan imtihanlarda uzaq eləsin inşallah. O tövfiqi versin ki, imtihanlardan uzaq çıxar inşallah. Bəli, çoxları qaçdılar, azları qaldılar. Bu az qalanlar dedilər ki, yaxşı, indi bizə Allahdan ya Peyğəmbər, dedinə sərkərdə, rəhbər də istə. Bizə döyüşdə başçılıq eləsin, Calutun qoşundan döyüşməyə. Peyğəmbər Allahdan sərkərdə istədi. Quran-ı Kerim Bəqərə 246-da buyurur ki, Peyğəmbər buyurdu, Allah Talutu göndərdi. Talutu olaraq sərkərdə göndərdi. Dedilər Talut, indi cəmaat, baxın, insan hər şeyinin razılaşmır. Talutu Allah sərkərdə göndərdən sonra dedilər, bu kasıbdır, biz varlıyıq. Necə kasıb gəlsin, varlıya ağalıq eləsin, rəhbər deyiləsin? Peyğəmbər, Allah təbarək və təala buyurur, Peyğəmbər dedi ki, Talut sizə rəhbər deyiləcək elmlə və güclə. Onlar deyir, bizim var dövlətimiz var. Amma Peyğəmbər buyurur ki, yox, Allah Taluta misilsiz güc verib. Yəni, heç kimdə zamanında o güc yoxdur. Bədən qüvvəsi verib və bir də elm verib. Baxın, burada bir incə nöqtəni deməmiş keçmək olmur. İnsanların nəzərində üstünlüyü varla dövlətlə. Bizim varımız, dövlətimiz var. Amma Allah rəhbər göndərir iki şeyə. Biri deyir, gücü var. Biri də buyurur, elmi var. İndi mən buradan bir haşiyə çıxıram. Allah rəhbər təyin edir. Vallah və billah, əmirül müminin. Birinci, burada bir nöqtə var. Birinci odur ki, Bəni İsrail də bu ayə bunlara yad deyil, başlarına gəlib. Bəni İsrail də Allahdan rəhbər istəyir. Özləri rəhbər seçə bilərdilər, amma seçə bilmirlər. Deyirlər, ilahi bir rəhbər olsun. Gəlirlər Peyğəmbərə, deyirlər, Peyğəmbər Allaha dinən bizə rəhbər təyin etsinlər. Vallah və billah, Əhl-i Beyt əleyhissalamın haqqı tanınır bu. Bəşər acizdir adil imam seçməyə. Fasid imam seçmək asandır. Bəşər acizdir bugün adil imam seçməyə. Əgər doğrudan da bəşərin Əli əleyhissalamı evdə oturdub, seçki ilə seçdikləri şəxslər düz adamdırlarsa,
Onda bugün hələ başqa aləmi demirəm, İslam aləmi niyə özünə bir dənə xəlifə və rəhbər seçmir ki, gəlsin bu cəmaata sahib çıxsın. Seçə bilmirlər. 12 əsrdən artıqdır ki, İmam Mehdi aleyhisselam qeybdədir, amma hələ də seçə bilmir, bəşər acizdir. Və bu ayə, Bəqərə surəsi 245-dən üzü o tərəfə, 246, 247, 248, 249-cu ayələr bizə bir daha ispat edir ki, Bəni İsrail də Allahdan istədilər, rəhbər seçdilər. Allah da rəhbəri bir meyyar üzərində seçir. Onlar deyir, bizim varımız, dövlətimiz var, amma Allah təala buyurur, mən güclü və elmli şəxsi sizə rəhbər seçmişəm. Güclü, la fəta illa Ali və la seyfə illa Zülfüqar. Gücə qalanda əmir-i möminin gücündən kimdə vardı ki, qeyri-adi bir güc. Əmir-i möminin salamın, özür istəyirəm, Uhud davasında vəhşini öldürmə, vəhşini təyin edirlər, pul verirlər, peyğəmbəri öldürəsən. Deyir, mən peyğəmbəri öldürə bilmərəm, çünki müsəlmanlar onu üzüyü kimi atı alır, mən onu öldürə bilmərəm, görərlər, məni öldürərlər. Planımız baş tutmaz. Deyirlər, onda Əli əleyhissalamı öldür. Deyir, Əlini öldürmək olar. Əlinin döyüşdə heç vaxt kürəyin görmək olmaz. Elə döyüş meydanında fırlanır ki, həmişə insanın üzbəüz gəlir. Əmir-i Mömin Əsəlamın heç vaxt kürəyindən yarası olmayıb. Bütün yaralar sinəsində olub, heç vaxt da kürəyinə zireh dikdirməyib. Həmişə önündən zireh dikdirib. Atı vardı, Düldül, Hamazadın bilirsiniz. Düldül yabı idi, qaça bilmirdi. Çox yavaş gedən bir atıdır. Malikəşdə dedi, ağa sən qəhrəmansan, sən sərkərdəsən, bir qaçağan atı al, min. Həzrət burada neynirəm qaçağan atı? Qaçağan atı iki nəfərə lazım olar. Birinci döyüşdən qaçanlara, mən döyüşdən qaçmaram. Biri də qaçanı qovana, mən qaçanı da qovmaram. Mən durmuşam elə döyüş meydanında bir dağ kimi. Talutu Allah seçir gücünə görə. Əmir-ül Mominə Salam Xeybərin fatihidir. Mərhəb öldürəndi, Əmr ibn-i Əbdəvidi öldürəndi, qeyri-adi güc Əmir-i Mömin Əsəlamda olub, əlbəttə ilahi bir güc olub, Allahın lütfü olub. 63 yaşında dünya arxadan onu vurdu zərbə ilə, çünki üzbəüz gələ bilmədilər. Bax, belə bir kişi rəhbər olmalıdır. Və ikinci, elm. Əgər elmi götürsək, Peyğəmbər, siz Allah düşünək, Peyğəmbər kimin barəsində deyib ki, Ənə Mədinətül İlm və Əliyyün babuha. Mən elmin şəhəri, Əli onun qapısıdır. Gücə də qalsa Əmirül Möminin də Allah xəlifəsi və elmə də qalsa. Peyğəmbər Allah təala və Peyğəmbər tanıtdırıb. Bəli. Sonra həmin, belə deyək, onlar hücum elədilər. Talut gəldi, rəhbərliyə elədi Allahın əmri ilə. Talutun başında o imtihanlardan ərz eləyəcəm. İmtihanlardan çayı keçdilər. Çayı keçəndə çoxu içdi, az bir dəstə qaldı. Az bir dəstə ilə hücum elədilər Caluta. Talutun dəstəsinin əsgərlərinin 313 olduğunu rivayət buyurur, ərz eləyəcəyik. O 313-dən biri də Həzrəti Davud aleyhissalam olub. Zəbur gələn Peyğəmbərimiz. Süleyman Peyğəmbərin atası. Davud Peyğəmbər olub. Və Davud peyğəmbər sapanla vurdu, Calutu öldürdü, məğlub elədi. Yəni ayə buyurur ki, az bir dəstə çoxa neçə dəfə Bədr müharibəsində də sonra təkrarlanıb. Bəs yaxşı, Talutun da möcüzəsi oldumu? Quran bizə onu da xəbər verir. Buyurur ki, bəli, o sandığı gətirəcək. Musa peyğəmbərdən qalan bir sandıq vardı. O sandıq ki, anası Musa peyğəmbəri qoymuşdu o sandığın içərisinə, atmışdı Nil çayına, çay gətirmişdi Fironun sarayının qabağına və xilas olmuşdu. Allahın izni ilə, Allahın əmri ilə həmin sandıq, Quran buyurur, tabut, tabut yəni sandıq, o Həzrəti Talutun əlində idi möcüzə və o sandığın içərisində də yazır Səkinə vardı. Səkinə nədir? Səkinə sükunət, rahatçılıq. Rahatçılıq verən əşyalar vardı. Neydi o əşyalar? Musa peyğəmbərin və Harunun ailəsindən qalan miraslar. Bu Musa peyğəmbər, bəli,
Nə idi Musa peyğəmbərin köynəyidi, işlətdiyi əşyalardı, nəliyindi, ayaqqabılardı. Bəs bunlar o sandığın içərisində vardı. Quran buyurur, Allah Teala Quran-ı Kerimdə buyurur, səkinə vardı, rahatçılıq vardı o sandığın içərisində və o sandığı Quran buyurur, mələklər daşıyır. Yəni ilahi peyğəmbərin mirasıdır. Mələklər daşıyır və Talut döyüşdə onu götürdü, özündən qabaq döyüşdə aparırdılar. Və sonra da Bəni İsrail onu özünə aparanda uğur qazanırdılar. O vaxt məğlub oldular ki, onu kənara qoydular o sandığı. Quran buyurur, o sandığın içərisində sükunət vardı. Onu kənara qoydular, məğlub oldular. Amma Talut özü ilə öndə o sandığı apardı. Mən burada da bir haşiyə çıxıram. Yaxşı, o sandıqda nə möcüzə vardı? O Musa peyğəmbərin ayaqqabısı orada idi, köynəyi orada idi. Onların nə faydası vardı ki, Taluta? Taluta qələbə verdi. Qələbə, belə deyək, qazandırdı. Birincisi, o sandıqda olan sükunət, rahatçılıq insana döyüşdə silahdan çox əhval ruhiyyə lazımdır. Birincisi, orada onlar rahatçılıq tapırdılar. Nə ilə? Bilirdilər bunun içərisindəki bu Musa peyğəmbərin sandığı bizdədir və Musa peyğəmbərin mirasları bizdədir. Bilirdilər haqq yolda olduqlarını. Yəni, Peyğəmbərin mirası kimdədirsə, Peyğəmbərin yolunda olan haqq canişin odur. İmam-ı Zaman əleyhissalam da Peyğəmbərlərin, bax bu mirasları İmam-ı Zaman əleyhissalamın əlində olacaq, bir möcüzəsi bu olacaq ki, özün dünyaya bildirsin ki, Peyğəmbərlərin mirası mənim yanımdadır, onların yollarının da varisi mənəm. Bəli, yaxşı, mən dedim, axı qoydular bir tərəfə məğlub oldular. Bizim Peyğəmbərin nə mirası var? Peyğəmbər bu günləri, məsələn, Türkiyədə Topkapı Sarayında Peyğəmbərin saçının tükü və yaxud da köynəyi saxlanılır. Amma Peyğəmbər vəsiyyətlərində onları əmanət kimi qoymayıb. Peyğəmbər miras olaraq iki dənə əmanət qoyub. Buyurur ki, İnni tarikum fikum əstəqəliyin kitabəllə və itirəti. Mən sizi tərk edirəm arozda. İnni tarikun arozda iki şey miras qoyuram. Kitabəllə və itirəti. Təqəliyin iki dənə ağır əmanət qoyuram, iki miras qoyuram. Allahın kitabı və mənim əhl-i beytim. Əslində ikisi də müsəlmanlar tərəfindən atılıb. Quran-ı Kerimdə Allah təala buyurur, Peyğəmbər qiyamət günü buyuracaq ki, İlahi, mənim qovmum, mənim cəmatım bu Quranı sürgün edirlər, qoydular kənara. İnşallah verilişlər boyu deyəcək, verilişimizin sonuna az qalıb, deyəcək Quran necə daşlanıb bizim həyatımızdan çıxıb. Quran sadəcə oxunur, evlərin bəzəyi suvenir olub. Quran əməl olunmur. Peyğəmbərin bir mirası kənara qoyulub. Bir də o qəlb rahatçılığı verən Əhl-i Beyt əleyhissalamda müsəlmanlar tərəfindən öldürülüb və biri də zülümdən qeybət pərdəsinin arxasında, qeybət zindanındadır bu günə qədər. Baxın, niyə görə Musa peyğəmbərin qovumu, Musa peyğəmbərin mirasını kənara qoyan kimi məğlubiyyətə uğradılar? Bugün müsəlman dünyada məğlubdursa, müsəlmanlar əzilirsə, müsəlmanlar arasında parçalanma varsa, didişmə varsa, Peyğəmbərin miraslarını kənara qoyublar. O necə Musa Peyğəmbərin sandığını götürdü Bəni İsrail və Talut da eləcə də qələbə çalırdılar. Müsəlman dünyaya hakim olacaq, o vaxt qalib olacaq dünyaya ki, onda həmin əmanətlər sinəsində olsun, yəni önündə olsun. Peyğəmbərin birinci əmanəti Quran-ı Kerim və İmam-ı Zaman əleyhissalam. Bunlar bircə gələcək və İslam dünyaya hakim olacaq inşallah. Gələn verilişimizdə buradan davam edəyəm inşallah. Vaxtımız qurtardı. Allah İmam-ı Zaman əleyhissalamın zuhurunu təcil eləsin. Biz o zuhura əməli şəkildə hazır olunmaqdan qərar versin. Vəssəlamu aleykum və rahmatullahi və bərəkatuhu. Allahın amanında olasınız inşallah.